Kayra, bura gətir görüm. Babəkdən və ilahir, alimlərimizdən və Allah rəhmət eləsin Sabir müəllim, ulu öndərimizi bəxş eləyib Heydər Əliyev. Ömrün uzun olsun. Sağ ol. Allah ona rəhmət eləsin. Bugün dünyanın bir bəxtəvər xalqı, qalib xalqıq. 300 illik, 500 illik tarix yazan bir xalqı. Düz. Onun irsi davamçısı şərəfli, polad yumruqlu, dəmir yumruqlu sərkərdəmiz olan dövlət başçımız. Möhtərəm prezidentimiz İlham Əliyevin başçılığı altında bir bəxtəvər xalqı. O xalq ki, Qarabağımızı azad eləmişik, torpaqlarımız azaddır, Allah prezidentimizi qorusun, xalqımızı qorusun, ordumuzu qorusun, şəhidlərimizin ruhu qarşısında baş əyirəm, qazilərimizi qorusun. Hər bir evdəki olan şəhid bizim şəhidlərdir. Bugün Azərbaycan xalqı hamı şəhid ailəsi, sabit elədir. Aman ulu Peyğəmbərimiz deyib ki, bir alimin mürəkkəbi bir şəhid qanıdır. Burada alimlərimiz, ziyalılarımız, mənim təhlibimlə, mənim biraz da ərkimlə, biraz da təkidimlə desək, Sabir müəllimin 70 illik yubileyi rəsmi səviyyədə qeyd olundu və ona Allahın kömək rəsmi sənədli film çəkilib, çəkiləcək eləndir. Deyəcəm ona, darıxma, hamısını deyəcəm. Onu mən eləmişəm, mən, bax, elə bil ki, biraz elə yetiyyət olun. Çünki Sabir müəllim elə şeyləri biraz ərinəcək. Onda bircə dəqiqə dayan. Xayyə edəm. Dayan, dayan, dayan. Duruşun oyunu çək. Hə, çək. Səhəmbər müəllim, orada da bir balaca xayyə edəm. Mənim əzizlərim, 70 yaş tamam oldu, onunla əlaqədar bir kitab buraxdıra bildi. O da ərsiyə gəldi. Onun təqdimatını keçirib elədik Atatürk mərkəzində. Ədalət mənə dedi ki, mən çox sənətli filmə baxmışam. Hökmən sənin haqqında sənətli film çəkilməlidir. Ay qadan alım, kitabı nə güclə buraxdırmışam. Üzüzümə, gözü gözümə. Dedim, dedi, onun maliyyəsini mən verəcəm. Nə xərci var, mən çəkəcəm. Mənlikdir, mən eləyəcəm. Və yaxşı, ay, bir kimə çəkdirək, kimə Miraslanı gözləyirəm, səhərdən o gəlmədi, çox təəssüf. Gələn. Məsləhətləşdi ki, Miraslan, ASDB-nin əməkdaşı Miraslan işləsin. Bəkirli. Bəli, bunun maliyyə köməkliyindən, bunun tək... Ya. Bunun mənəvi köməkliyindən, iqtisadi köməkliyindən, ictimai köməkliyindən, Miraslanın sayəsində o özdə bu adla getdi ki, avtoportret Sabir Tağıyev 70. Hələ elə addım, elə forma içərdə olmur. Bəli. O sizin xidmətinizdir. Sağ ol. Ancaq bir o şeirinizdə deyərsiz yazdınız. Hə, Sabir müəllim. Bu arfeysiya olsun. İndi startdayım mən bu gün də sözümü demək üçün. Mənim proqramam pozursunuz, daha ziyan yoxdur. Qadanım. O da bir naxış. Demək, burada sizin İstəsəniz bunu ən böyük, Respublikamızın ən böyük yüksək salonlarında, böyük salonlarında eləyəsiniz. Bu formada adamlar... Ancaq ki, bugün sizin qızıl toyumuzdur, mənim bibimlə. Mən də sizin evinizin bir oğlu kimi. Nədədir? Sərbər müəllimə ilə sizin qızıl toyumuzdur. Allah sizin bu tərəflərdə deyil, Tovuzda, Qazaqda, Gədəbəydə, Kəlbəcəndə deyil. Allah sizin kölgənizi göldəşinizin başının üstündə nəsli eləməsin. Təşəkkür edirəm. Var olasın. Doğrudan da o ad sizə yaraşır. O akademiya adı da sizə yaraşır. Xalqımızın, elmimizin, millətin yolunda çox böyük xidmətləriniz var. Allah var eləsin hər kimizi. Balalarını gözünüzə çırar eləsin. Nəvə-nəxşə toy gör. Gələnci bütün o tədbirlərində məni inşallah Kəlbəcərdən dəvət elə. Laçından da özü deyirik, Laçından əlbəttə Qarabağımızdan. Təbrik edirəm. Çox da yoldaşlara, gələn yoldaşlara xoş gəldiniz deyirəm. Sağ olun, var olun. Sənbər müəllimə, sağ olun. Sağ olun. Buyurun, bir o şehri də... Bu Fənan müəllim də bir təbrik eləsin. Mən elə siz, yox, mən əvvəzən də təbrik edirəm. Təbrik yox, Dədəvət müəllim dedi, biz, sağ olun. Mən də Sabir müəllim çox istəyirəm, haradasa bir 20 ildən çoxdur Sabir müəllim. Bəli, dostluğumuz var. Dostumuz var, ailəsində doğmuşuz, evində də, ad günlərində çox yerlərdə olmuşuz. Mən də çox sevindim, təbrik edirəm hər ikimizi, ailənlə sizi təbrik edirik. Ədələt nə varsa dedi. Mən şad oldum ki, şad oldum ki, əmmə olunan da məni bilmək. Elə qarşılıqdan deyəndə hamısını tamamlayırsın. Sağ olun, burada video operatörümüz. Buyurun. Sağ olsun, bu şənlik, ocağın bütün personal heyətinə, eşq olsun xidmətlərinə görə. Sabir müəllim, sağ ol. Personal həkəm kəsimləndi, görək sonra bax. Gözəl, gözəl, bu yüksəkdə hal aldı bunları.
sözü yazılmış. Əzəmətli Sabir müəllim. Hatəm kimi dud çörəkli səxavətli Sabir müəllim. Dediği sözden dönmeyen, hakkını hakka vermeyen cesaretli Sabir müəllim. Əsl alim, əsl insan, təlatümlü bir insan, bir ümmansan. Dərd əhlisən, dərd qanansan, ləyaqətli Sabir müəllim. Akşi, hər bir işin gəlir xoşa. Çəkir başa. Dosta, qohuma, qardaşa çox diqqətli Sabir müəllim. Ay ədalət. Avtoportretin xasiyyəti. Gəlmişəm tərcüməyə alın burada. Ay ədalət, nər kişidir? Baxma, biraz kür kişidir. Ər oğlu da ər kişidir, qeyrətli Sabir müəllim. Heç qalsın, gözəl kişiyə. Minnətdaram. İndi bircə dəqiqə bir balaca, azca səsləndirin, icazə verin. Mənə də xahiş edilən proqramam var. Ha, buyur, buyur. Ağazam, sən proqramına özümə də quzu kəs. Sözsüz. Duxumuz nədir? Mənim əzizlərim. Diqqətinizə çatdırıb ki, bu il... Bax da, o proqram vaxtı biz əyləsək, yox, elə bir... Yox, yox, dayan, sonra oturarsın. Dəmir sözü qoydamışsın. Diqqətinizə çatdırım ki, 60 il bundan qabaq Abşeron rayonu, Abşeron yarımadasında kənd təsarrufat təyinatlı bir rayon kimi yaradılır. Bu il Abşeron rayonunun 60 yaşı tamam olur. Mənim əzizlərim, rayon Aqsaqqallar Şurasının sədri bizim tədbirimizdə iştirak edir. Mən ondan həmişə bəhrələnmişəm, məsləhət almışam, doğru yolda cəsarətli addımlar atmağa çalışmışam. Nadir müəllim buradadır, öz yerində. Bir gün Nadir müəllim mənə zəng elədi. Sabir müəllim, haradasan? Dedim, rayonda mı, haradasın, uzaq yer dedim. Dedi, filan tarixdə hökmən burada olmağınız məsləhətdir. Nədir? Dedi, heç bir tədbir var, orada olacaqsınız. Gəldim, Nadir müəllimin təkidi ilə getdik. Bizi... Xahiş edirəm, hanımlarda. Bizi operator buraya xahiş edirəm. Mən o ənəniyə, o üsluba uyğun olaraq bir işimi elə qurmağa çalışdım. Bax, bu gördüyümüz Dilşad xanımdır. Sən demə özünün, Tahir müəllim, 50 illik əmək fəaliyyətini qeyd edilmiş qadınlığı ilə. Diqqətinizə çatdırım ki, Dilşad xanımın oğlu bizim qəsəbənin Abşeron rayon icra hakimiyyəti sahəsində, səviyyəsində nümayəndəsidir. Səlahiyyətli nümayəndəsidir. Mən orada soruşdum, bəs evin haradadır? Qəti yadımdan çıxmaz. O gün, bu gün mən bu kişinin qızına o qədər vurulmuşam ki, öz doğmam, öz əzizim. Bir balaca kənara çıxın. Alparslan Böyük Səlcuqlu filminə baxırıq. Orada Səfəriyyə xatunun ruhunu bundan almış. Xahiş edirəm, hamınız baxasınız. Səfəriyyə xatının ruhunu bundan aldım. Dedi uşaqmışı, bura Aqsaqqal məclisidir. Uşaq-muşaq meydanı deyil. İlahi, oğlu icra nümayəndəsi olsun. Anası onu Aqsaqqalların yanına buraxmasın. Bu heç yerdə görmədiyim bir haldır. Bu gündə mən oğluna zəng elədim ki, hökmən Dilşad xanım gəlsin. O üslubda da mən bildirmədən eləmək. Ora qədər biz bilmədik ki, Dilşad xanımın 50 illik yubileyidir.
Bilmedik, tedbiri keçirdi, bizden de hayır dua aldı, necə lazımsa. Sözüm onda yok. Mən evine girdiğimde, ki xahiş edelim Dilşad xanımın, fərdi şekilde dəvət edelim. Məlum oldu ki, Dilşad xanım müəyyən qəzab keçirib, nədirsə bilmirəm, qılçasında mı, haradasa bir sınıqsa da mələ gəlir. Lakin ona baxmayaraq özünüz gördünüz, nə qədər zulümle bu dördüncü mərtəbədən qalxıb. Xahiş edelim Dilşad xanımın şərəfinə, onun şəxsiyyətinə hörmət, əhtiram əlaməti olaraq bir balaca onu işıqlandıraq. Ailəniz adından təşəkkür edirəm. Bir daha deyirəm, xoş gəlmişsiniz. Çox sağ olun. Siz qalq, yox qalqmın, xahiş edirəm, əyləşin. Əyləşin, sizin bura qalxmağınız, mən uşaqlara tapşırmışdım hamısını ki, arvaqlı, uşaqlı, dədəli, babalı, hamımız necə lazımsa onu elə qaldırmalıyıq ki, narahat olmasın. O da deyir, yaşam verilməliyim. Yaşınlığa görə, lakin alınmadı. Sizi bir daha salamlayacağım. Sizin mənəliyə uyğun olarak, Tahir müəllimdən ruhlanarak, bunu dedim ki, heç kim bilməsin. Lakin, nə var idi, həmkarımız, aksaqqalımız, sədrimiz bu sirri açdı. Ona göre de, bırak sözünüz varsa buyurun, sonra Nadir müəllim yanına. Qalxmam, qalxmam, xahiş edin. Sabir müəllim, əvvələ hər iki yüzü, ailəliysə, ailəmiz adından təbrik edirəm. İkinci bu tədbir, yəni mən təşkil elədiyim tədbirdən biraz mahiyyətcə fərqlənir. Mən əmək fəaliyyətinin 50 ilini qeyd elədim. Amma indiki zamanada gənclərimiz açıq etiraf edir ki, yəni sizin də yəqin ki enişli yoxuşlu yollarınız olub. Düz. Heç bir kişi, heç bir qadın tam belə nətər deyim. Yağ içində böyrək kimi bəstələnməyib. Bəstələnməyib, mülayim deyil. Sərt yolları da olur, yağışlı, buruğanlı yolları da olur. Siz də yəqin o yolları ötüb, o yollara hər ikiniz eyni səviyyədə dözə-dözə gəlib bugünə nail olmuşsunuz. Sizin tədbirin, mən təşkil elədiyim tədbirdən fərqli ondadır ki, siz gələk bugün, mən deyədim o üzvüsünə verişlər gedir televiziyalarda. Mən onlara tərbiyəsiz verilmişlərini yaydım. Yəni, ailənin tərbiyəsini pozam. Biz bilmişik ki, el içində, ailə içində olan söhbəti ailədə ağsaqqallar, ağqısəhlər həll edilməyir. Və efirdə çıxıb, cəmaatdan kömək edirsənsə, artıq sən hər şeyi bitirmişsən, mənəviyyət var, hər şeyi bitirmişsən. Bu tədbir mən istəyərdim ki, gənclərlə belə çılğın şəkildə deyək, Allah imkan verəkdi, bir yerdə qeyd edək, o zamanlar görəkdi ki, bu günü qeyd eləmək necə böyük bir şərəfdir. Mən bildiyim, mən ya bugün bildim, bildiyim qədər sizin 5 oğladınız var. Nəvələrin sayın, Allah artıq eləsin. 12-ni keçib. 12 azdır da, 12. Çıxdı 5-ə, vur 15-ə. Allah artırsın. Allah artırsın. Çox sağ olun. Sizin elədiyiniz bu tədbir elə ən azından hərə öz ailəsinə rəhbərliyə eləyə bilsə, öz övladına, oğluna, qızına, nəvəsinə, nəticəsinə, elə bilirəm ki, onda elə xalqı tərbiyə eləmiş olur. Təşəkkür edirəm, düz. Yəni sizin elə 5 övladınız, ondan olan 12 nəvəs, sizin gördüyünüz bu yolu görəndə elə bilirəm ki, sizin davamsız olacaq. Minnətdaram. Yəni bu tədbirin mahiyyəti daha genişdir, daha önəmlidir, daha tərbiyəlidir. Mən sizi, yəni mən də üç dəfə Ağsaqqalların Şurasının tədbirində sizinlə bizə gəlmişəm, rastlaşmışam. Hesabat. İndi hesabatda bəli biz görüşmüşük bir yerdə. Yəni orada Ağsaqqallar üzvləri çoxdur da, keçən dəfə biraz haşə çıxıram. Orada bir tədbir var idi, mən az qaldım ki, Nadir müəllimə iradını bildirim ki, o kimin nə danışır, mən başa düşmədim. Çox sağ olun ki, siz olmadınız bu tədbirdən. Zənginlər, misal bura gətirdim. Mən yarımçı çıxdım o tədbirdən. Gəl, gəl, kimdir, Murad, bura gətirdim. Oturmadım o tədbirdə. Yəni, ağsaqqal olmaq yaş söhbəti deyil. Ki, filan kəsin 80 yaşı var, ağsaqqaldır. Ola bilsin, 30 yaş var, amma ağsaqqaldır. Bəli, özür istəyirəm, siz fikriniz deyil. Yəni, bizdə elə olur ki, bizdə tədbirlər olub, bir dəqiqə uşaq düşürəm. 24 yaşında qardaş, atası anası olmayan, 27-28 yaşında qardaşına toy edib. Əslən, Noxadan idi oğlan. O toyda bir adamın səsi çıxmadı. O 24 yaşında oğlan
o tədbirə necə ağsaqqallıq elədirsə, o tədbirdə bir adam artıq hərəkət edə bilmədi. Yəni, ağsaqqal yaşı ilə deyil. Ağsaqqal başı ilə. Yəni, onu görəsən, onu bağışlaya bilərsən, onu yola verə bilərsən. Vaxtuzalı görmək istəmirəm, nə demək istəyərdim? Dördüncü mərtəbə yuxarı aşağıda oğlum dedi ki, yox, dördüncü mərtəbədir, mama qayda, dedim, bilirsən nə var? Mən qərarımı vermişəm, zirgiyə də olsa qalxasın. Sən qalxırsan, qalx. Ailəli içən bizi borçlayacaq. Qalxırsan, qalx, qalxmırsan, sən gəl. O yazıq, açıq da dedi ki, bir bəlkə mən kömək eləyim, ikinci mərtəbə dedi, oturum, dedim, işi ilə məşq. Bir adamın beyni, bir adamın əgər beyni ola istiqamətlərini işləyir. Mən hərdən deyirlərə, şuur altı, həkimlər daha bilir, şuur altı şuur. Yenə yaxşı olacaq, hər şey yaxşı olacaq. Elə pis kişilərsə, pis əmələ gələcək. Rakı da müalicə eləmək olur. Bəli, bəli. Yəni, ona görə bir Allahdan yapış, ən böyük hökmdarı odur. Yol göstərən, yol verən, izin. Əgər Allah izin verir, mən bura qədər gəlmişəmsə, yəqin ki, özü də kömək olacaq, gedəcəyəm. Sizi bir daha təbrik edirəm, xanımızı öpürəm. Ailəcə, xoşbaxtı arzu edirəm. Təşəkkür edirəm. Mən bir xahişim var. Buyurun. Ceyramadan qəsəbəsində mən utanırım deməyə oğlum. Yəni, ona axsaq qalırım. Onun qadasını alırım. Yəni, ehtiyac yoxdur. Hərəkəti, davranışı, ictimai münasibət formaları, böyük kişi yer bilməyi, ədəbi, ərkanı, qanacağı, mərfəti, alicənablığı, yüksək intellektual inkişaf səviyyəsi. O məktəbi keçir. Narahat olmuyor. Yok, o... Sinemiz süperdi, bir söz olabilir. Yani, oldu, narahat olmuyor. Onu bilmediği işler de çok olabilirdi. Yani, narahat olmuyor. Ne deyse, ne deyse aileli için sinemiz süperdi. Yani orada bilirəm, sizin yaxşı nüfusunuz var, yaxşı örmətiniz var, yaxşı ziyalı ailəz var. Yani o demesin ki, mən bilirəm. Narahat olmuyor. Bilirəm söhbəti insan için en ucuz bir şeydir. En ucuz. Çok bilirəm. Bilmirəm desək daha yaxşı. Bilmirəm, öyrənə bilirəm. Amma yo, mən hər şeyi bilirəm deməli o da sən heç nə bilmirsən. Tamamilə deyirəm. Heç nə bilmirsən. Bir daha təbrik edirəm sizi. Öpürəm, basıram. Təşəkkür edirəm. Hoş gəldiniz. Sağ olun. Qoy, qoy, qoy. Bir gedək. Əzizə xanım deyil. Üzüdüm, hə? Qəti adımdan çıxmaz, ay qaranlıq gecədə. Monizə müraciət eləyəndə deməyəm dayaq. Hələ bəy ulaşma özüm zəng edəyim. Ona görə çıxın. Qəti adımdan çıxmaz. Buyurun, tanış olun. Xoş gəlib, səfa gəlməsiniz. Buyurun, tanış olun. Buyurun, keçin orada. Qadınlar ayrı oradadır, biz burada. Ya bura gəlməsiniz. Mənim əzizlərim, icazə verin, bu isimlərin hansı sağlamlığı qeyd edirdim. Havaya yerə 91-lərin sağlamlığı qeyd edirdim. Ancaq bir sirr açım. Bunlarla çox oturmuşam, həmişə deyirsən 92-lərdənsən. Gəl, düzdür mü? Gəl, əylə. Qardaş, sən sağlığına orada... Burada nə lazımsa kağıt? Sən bəlkə siz deyəsən, bir şey demir, nə məsələ? Yox. Əylə, siz toskasını günlə gəlmişsiniz, yaxşı məsələ. Ləzzəti dadıdır, zondadır, öntikisi sənə. Ay, sağ ol. Bunda var əvəsin. Mənim əzizlərim. Bunu sən yavaş-yavaş qurdanan xayiş edilmə, ay, oldu, ey, kebab gəlir. Bura gör əlavə, o bir kebabı da qoyun, necə lazımdır sözünə. Nadir müəllim üzərinə gəlirik. Mən asadar yapayım. Bizim bacımız öz fikrini dedi. Bunu eşitmədik. Yooo, eşitdim, sonra göndərəm. Yooo, biz eşitmədik də. Burada səs gəyirə. Ya, hay, sağ ol. Xayiş edirəm, bir danışan adam olanda hamı səsini yırsın, sakinliyi bərp eləsin. Artıq dərəcədə fark edin. Buyurun. Yooo, indi əgər eşitməyəcəksən, mən niyə danışmalıyam? Və mənim dediyim o da tələbkarlığı mənim üçün. Sözünüz ki, oturanlar, danışanlardan yaxşı danışır, yaxşı bilir, amma hər halda danışıq kiməsə aid olursa onu dinləməlidir. Elə deyil. Mən hamıdan üzr istəyirəm, hamınıza göz aydınlığı verir. Ədalət, ədalət, məcburam irad. Görünür ki, burada oturanlar Sabir müəllimin, onun ailəsinin, onun həyat tərzinin gözəlliyini duyan, ona hüsn-ü rəğbətlə yanaşan insanlardır. Əgər hörmət
İzzət olmasa, onlar buranı necə gələ bilməz. Ona görə bunları insanlığın o xüsusiyyətləri çəkir. Sabir müəllim, bugün o insanlığın zirvəsində durur. Onu söz xatirinə, yubiley xatirinə demirəm. Sabir müəllim hər tərəfli insanlığa xas olan xüsusiyyətləri özündə cəmləşdirir. O böyüklərə hörmətlə, kiçiklərə nəvazişlə yanaşmağı bacarır. Bax, onun o sadəliyi və insana yanaşılığı, bax, onda özünə cəzibədarlığı artırır. Bugün bir ay yığışmağımızın əsas səbəbi, mən siyasətdən danışmayacağım, əsas səbəbi sizin ailənin qurulmasının əlilliyidir. Çox gözəl, nümunəvi bir məclisdir. Niyə? Hər adama nəsib olmur ki, 50 il ömür sürəsən birlikdə, sözsüz, söhbətsiz, gözəl övlətlər, gözəl nəvələr, qəşək gəlinlər gətirəsən, onlara qulluq edəsən, gəlin də sənə qulluq edəsin. Bu, hər adama nəsib olmur. Bu, Sabir müəllim kimi şəxsiyyətlərə nəsib olur. Çox sağ ol. Deyir, ona görə də ailə dövlətin özəyidir. Bəli. Ailə nə qədər gözəl, nə qədər möhkəm, nə qədər səmimi, nə qədər dəyanətli, nə qədər mətin, nə qədər hər tərəfli varsa, dövlətimiz də